Bravo, bravo, Murat, dayan, dayan. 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 Bura bak Murat. Ha. Ahi, sana bir işim düşür. Ne işti ki? Erze yazabilirsen. Yazıram, ancak önde işe telesirem. Rüstem gözdeyir. Hadi önce Rüstem gözdür, koy gözdesin. Bura bak. Sen benim için erze yaz. Ben de bak, 2 manat veririm sana. Ver daha. Dayan, işliğe değme. Ala, min maşına git de. Sen sözünü de, nece lazımdır, ben özüm yazarım. Aziz rayon sevetinin sədrinə. Yaz ki... Bu andıra qalmış pilləkənin ucundan... Həyətdə yaşama mümkündür. Yavaş da. Uşaqlarımız hər ora çıxanda yıxılıb ölürlər. Dayan, dayan. Davud, sənin axı uşağın yoxdur. Necə yəni yoxdur? Həh! Əgər uşaqlarım yoxdursa... Bəs alimenti məndən nə üçün çıxırlar? Davud, bunlar axı burada olmurlar. Nə olsun ki, nə olsun ki olmurlar? Bura bax, sən hələ uşaqsan, mən qayda qanunu yaxşı bilirəm. Onlara ispravka lazımdır. İspravka var, deməli uşaqlar da var. İnanmayan da lap atasına lə. Yaxşı. Bəlkə, Davud, bəlkə yazaq ki, uşaqlar pilləkəndən yıxılıb əzilirlər. Yo, ölürlər yaxşıdır. Qoy gəlib bir əncam çəksinlər, və da bu pilləkəni də burada rədd eləsinlər də. Yaxşı, nə deyirəm ki, özün bilərsən. Davud, sən hansı pilləkəni götürmək istəyirsən? Adı ayrısı var ki, bunu deyirəm də. Bəs sonra xala hardan düşəcək? Eh, qoca ərvatdır, ildə bir dəvə aşağı düşür. Qoy öbürü tərəfdən düşsün. Yox, Davud. Bax, bu olmadı. Mən belə ərzəni yaza bilmərəm. Necə yazmırsan? Yox. İki manatı bəri ötür. Qulaq asla, Davud. Sən ki qayda qanunu yaxşı bilirsən. O 2 manatı mənə niyə vermişdin? Mən işə gecikməyim, düzdür? Düzdür. Ya, arabala sən, bu olmaz ki ya. Şu vaxtımı itirmişəm deməli, pul da mənimdir. Yavaş, 2 vaxtı mənə ver görün. Sənə deyirəm sənə. Qaçma, bırax məni. Bırax sənə deyirəm, təqinən mənim 2 vaxtımı versin. Ay Davud, uşaq zat döyürsən ki. Bilirsən ki, Muraddan pul almaq çətin işdir də. Arxayın ol, maaş alanda mən sənə qaytararam. Bura bax, qədəş. Verəcəksən ha. Yoxsa onun qol qabırqasını sındıraram. Gör kimə baş qoşursan, nə işin var sənə bunun? Baxmaram ki, 10-cu sinifi qutarıb. Buna bax, mənə nömrə gəlir.